İslamabadda Pakistan, Türkiyə və Azərbaycan xarici işlər nazirlərinin ikinci üçtərəfli görüşü keçirilib. Üçtərəfli görüş zamanı dövlətlər arasında strateji tərəfdaşlıq, qarşılıqlı hörmət və etimada əsaslanan ikitərəfli münasibətlərin mövcud inkişafından məmnunluq ifadə olunub. Tərəflər dövlətlərin müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sərhədlərin toxunulmazlığı prinsiplərinə qarşılıqlı hörməti bir daha bəyan ediblər. Qeyd etdik ki, Pakistanda səfərdə olan Azərbaycanın xarici işlər naziri Ceyhunbay əmilə onun Pakistanlı həmkarı Şah Mahmud Qureyşi arasında iki tərəfli görüşdə keçirilib. Pakistanın xarici işlər naziri Azərbaycanı Pakistanın əzəli dostu və tərəfdaşı adlandırıb. İki ölkə ortaq tarixi, dini və mədəni əlaqələrə dayanan nümunəvi əlaqə ilə bir-birinə bağlıdır. Azərbaycan və Pakistan regional və beynəlxalq forumlarda qarşılıqlı maraq doğuran məsələlərdə yaxından əməkdaşlıq edir deyə Pakistanın xarici işlər naziri vurğuluyor. Xatırladaq ki, Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramovun rəhbərliyi etdiyi nümayəndə heyəti Pakistan İslam Respublikasında rəsmi səfərdədir. Yanvarın 14-də Azərbaycan xarici işlər nazirinin Pakistanın yüksək səviyyəli rəsmiləri ilə ikitərəfli görüşlərinin keçirilməsi planlaşdırılır.